Her bir siyasi partiya ona görə yaradılır ki, siyasi hakimiyyətə iddialı olur. Siyasi hakimiyyətə iddialı partiya prezident seçkisində iştirak etmək üçün 45 min imza toplayır. Əgər o bir ay ərzində 45 imzanı toplayıb prezidentliyə namizəd ola bilirsə, nəyə görə 10 min imzanı da toplaya bilməz? Mənə belə gəlir ki, hər bir siyasi partiyanın xeyrisinin, yəni gücü sosial bazası olanların bunu toplamaq imkanları var. Dəyərli izləyicilər, Kanal 13 efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə deputat, Milli Cəbhə Partiyasının sədri Razi Nurlayevdir. Razi bəy, xoş gördük sizi. Xoş gördük. Razi bəy, yəqin ki, məlumatınız var. Bir deputat olaraq, həm partiya sədri olaraq siyasi partiyalar haqqında yeni qanun hazırlanır. Mətbuatda gedən məlumata görə artıq sentyabrın 28-də Milli Məclisdə bu barədə müzakirələr aparılacaq, ictimai dinləmə müəyyən edilib. Sizin bir partiya sədri, deputat kimi bu qanun barədə fikirlərinizi eşitmək maraqlı olardı. Yeni qanuna nə ehtiyac var idi? Yəni, əslində bilirsiniz ki, bu siyasi partiyalar haqqında köhnə qanun var. Yəni, bu partiyaların fəaliyyətinin daha da inkişaf etməsinə, yoxsa onların fəaliyyətinin məhdudlaşdırılmasına hesablanıb? Demək, hazır ki, mövcud qanun 1992-ci ildə qəbul olunub. O gündən bugünə 30 il keçib. Və mənim yadımdadır ki, hələ ATƏT zamanı 2010-cu ildən öncə, 2010-cu ildən sonra da siyasi partiyalar haqqında qanuna dəyişiklik tələbi var idi. Və bunu yalnız beynəlxalq təşkilatlar, Venesiya komissiyası yox, həm də ki, Azərbaycanda müxalifət partiyaları da tələb kimi irəli sürürdü. Mənim özüm yadımdadır ki, bəlkə də 15-20 il bundan qabaq da siyasi partiyalar haqqında qanuna əsaslı dəyişikliklər tələb irəli sürürdük. İndi o müddəalar mənim yadımdan çıxıb və bunu Azərbaycanda mövcud olan demək olar ki, əksər partiyalar səsləndirmişdi. İndi 30 il keçib və bir çox sular axıb, durulub və s. İndi yeni-yeni qanunlar qəbul olundu. Buna görə də yeni qanunun qəbul olunmasına ciddi ehtiyac var idi. Həm də bu bir sosial tələb kimi, mən bunu siyasi partiyalar tərəfindən sosial tələb kimi də başa düşürəm. Və mən burada belə bir problem görmürəm. Məsələ burasındadır ki, indi orada narahatlıq doğuran səbəblərdən biri göstərilir ki, 10 min nəfər siyasi partiyanın yaradılmasında üzv kimi iştirak etməlidir. Amma hər bir siyasi partiya ona görə yaradılır ki, siyasi hakimiyyətə iddialı olur. Siyasi hakimiyyətə iddialı partiya prezident seçkisində iştirak etmək üçün 45 min imza toplayır. Əgər o bir ay ərzində 45 imzanı toplayıb prezidentliyə namizəd ola bilirsə, nəyə görə 10 min imzanı da toplaya bilməz? Mənə belə gəlir ki, hər bir siyasi partiyanın xeyrisinin, yəni gücü sosial bazası olanların bunu toplamaq imkanları var və bundan qorxmaq lazım deyil. Və əlavə olaraq deyim ki, Milli Məclisin internet səhifəsində yerləşdirilən həmin o qanunun da ilkin variantıdır. Bu demək deyil ki, bu qəbul olunub. Hələ 28-də ictimai müzakirəsi keçiriləcək, parlamentdə 3 oxunuşdan keçiriləcək, təklif və tövsiyələr qəbul olunacaq. Ona görə də mən isə bilirəm ki, indi o qədər dəyişiklik ola bilər, müxtəlif təkliflər dinləndə bilər, burada bir problem görmürəm. Elə dediniz kimi, bəzi partiya sədrləri 10 min təsisinin, yəni partiya yaradılarkən üzvünün olmasına narahatçılıqla qarşılayanlar var. Eyni zamanda açıqlanan məlumata görə həm də iki dəfə seçkidə ardıcıl iştirak etməyən partiyaların qanunun qəbulundan 3 ay sonra ləğv ediləcəyi barədə də məlumatlar gəzir. Eyni zamanda onu da deyim ki, hər hansı partiya kimsə 10 min manatdan artıq iyanə edə bilməz. Bunu da partiyaların fəaliyyətinə yönəlik məhdudiyyətlər kimi qəbul edənlər var. Bilirsiniz, qanunun xoşa gələn tərəfi də olur, xoşa gəlməyən tərəfi də olur. Və hər kəs istəyir ki, qanunlar daha yumşaq olsun, əl çatan olsun və s. Və bunu da başa düşmək olar. Amma ümumilikdə mən deyim ki, 10 min üzvün toplanması siyasi partiya üçün elə də çətin olmamalıdır. Təbii ki, çətin proses, üzv toplamaq əziyyətli bir məsələdir. Amma görürsünüz ki, Azərbaycanda hal-hazırda indi 60 partiya oldu qeydiyyatdan keçin. Bəlkə də 60-dan daha çoxdur.
Ama bugün indi biz məsələn küçədə gidip bir sorğu keçirsək, Azərbaycan xalqından soruşsak, ya nə qədər partiya tanıyır, nə qədər partiya lideri, partiya sədri tanıyır. O baxımdan bəlkə də bunun, bu qanunun bu şəkildə sərt olması, məsələn 10 min üzvünən başlaması, bəlkə də mövcud partiyaların da təmərküzləşməsinə, mərkəzləşməsinə, güclü bir neçə partiyanın yaranmasına gətirib çıxaracaq. Biz həmişə məgər bunu istəməmişik. Bu mənim üçün ona görə mən məsələn düşünürəm ki, Azərbaycan xalqının da, şəxsən mənim partiyamın da, özümün də maraqları buna görə cavab verir ki, mən razıyam ki, həmin istəmişdik ki, inteqrasiya olsun, təmərküzləşmə olsun, partiyalar güclənsin, hər kəs hər zaman müxalifətin birləşməsini xalqımız istəməyibmi, siyasi üzvlərimiz istəməyibmi, istəmişik. Ona görə də bu onun üçün imkan yaradacaq. Qaldı ki, iki dəfədən çox seçkidə iştirak etmirsə, ləğv olunması məsələsinə israr edən partiyalardan və siyasi liderlərdən biri də mən olmuşam. Bugün də bu təklifi mən dəstəkləyirəm və bu təklifi mən də təqdim etmişəm partiyamızın təklifi kimi. Çünki siyasi partiya varsa, siyasətdə iştirak etməlidir, seçkidə iştirak etməlidir. Amma uzun-uzadı saxtakarlıq var, istəmirəm, gücüm yoxdur, bu dəfə xətrimə dəydilər, imkan yoxdur, şərait yoxdur, mühit yaradılmayıb və s. deyib, uzun illər bir neçə seçkidə iştirak etməmək Azərbaycan xalqından nə verir? O siyasi partiyaya nə verir? Əgər siyasi partiya olmaq istəmirsə, hərəkat ola bilər, QHT ola bilər, bilmirəm, başqa bir icma ola bilər. Amma siyasi partiya seçkidə iştirak etməlidir. Razi bəy, maraqlıdır sizin rəhbərlik etdiyiniz partiyanın nə qədər üzvü var? Mənim biz 1500-ə yaxın üzvümüzlə qeydiyyat üçün müraciət etmişdik. 1490 nəfərə yaxın şəxslə müraciət etmişdik və belə şəkildə də qeydiyyata alınmışıq. Amma bu o deməkdir ki, bizim elə üzvümüz bu qədər idi, bu qədər. Çünki qanunun tələbinə görə 1000 nəfər təqdim etməliydik. Biz 1490-a yaxın üzvümüzü təqdim etdik. Hal-hazırda partiyanın real üzvlərinin son bir ay bundan qabaq, mən deyim ki, rəsmi 4800-ə qədər idi. Mən deyim ki, əgər mən partiyada üzv yığa bilmirəm və s. bu deyil. Əgər biz, məsələn, mən çağırış etsəm və biz başlasaq, bəlkə də deyim ki, Azərbaycanda ən çox demək ki, bir həftə ərzində üzv toplayan bizim partiya olar. Amma niyə üzv toplaya bilmirik? Niyə maraqlı deyil ki, daha çox üzv olsun? Ona görə maraqlı deyildik ki, Azərbaycanda siyasi partiyanın daha çox üzv olanda o daha çox üzv problemlə qarşılaşır, tələblə qarşılaşır. Onların mənəvi, maddi, humanitar, təhsil, digər ehtiyaclarını ödəməkdə çətinlik çəkirik. Tələblərinin qarşısına davam gətirmək olmur. Daha çox üzv, daha çox problem deməkdir. Daha çox üzv. Ona görə də bir çox partiyalar, məsələn, üzvlüyə meyillənmirdi. Amma yeni qanunla, mən isə bilirəm ki, siyasi partiyaların fəaliyyət göstərməsi üçün də müəyyən imkanlar yaradılar. Onlar üçün daha yaxşı bir mühit olacaq ki, fəaliyyət göstərə bilsinlər və bunun içərisində daha çox üzvə malik olmaq siyasi partiyanı sıxıntıya soxmayacaq. Çünki partiyanın daha çox üzvünün daha çox maddi imkanlara ehtiyacı var, daha çox böyük partiyanın daha çox maliyyə resurslarına çıxışı lazımdır. Daha çox maliyyə lazımdır ki, bu qədər üzvü idarə edə biləsən, o üzvlərin miting ehtiyacı ola bilər, aksiya ehtiyacı ola bilər. Bunların özlərinin digər-digər müxtəlif problemləri olur və bizdə də siyasi partiyalardakı könüllülük prinsipləri əvvəllər daha güclü idi. İndi isə bunlar zəifləyib. Bu baxımdan mən hesab edirəm ki, yeni qanun daha çox üzvə malik olmağa rəğmən partiyaları sıxıntılara salmayacaq. Burada bir məqam diqqət çəkir. Hazırda bilirsiniz ki, parlamentdə təmsil olmayan partiyalara dövlət maliyyə ayırmır. Yeni qanunla necə olacaq? Yəni, bu parlamentdə təmsil olunmayan partiyalara maliyyə yardımı ayrılacaq, yoxsa necə? Mənim əslində təkliflərimdən, verdiyim təkliflərdən də biri bu olub ki, seçkilərdə iştiraka görə, bütün dünyada belədir, seçkilərdə iştirak edir və hansı faizlər toplayırsa, ona uyğun parlamentə düşən partiyalara verilir. Amma düşməyən partiyalara da dövlət büdcəsindən müəyyən vəsaitlər ödənilsin. Mən bunun tərəfdarıyam. Amma indi bu ən çox müzakirədə olunacaq, o ictimai müzakirədə, parlamentdə müzakirə olunacaq məsələlərdən biri olacaq və o zaman biz biləcəyik ki, hansı qərarlar qəbul edilsə daha çox səs çoxluğu ala bilər. Amma mən
Razıyam ki, siyasi partiyaların maddi imkanlara, maliyyə imkanlara daha güclü olsun. Çünkü daha güclü maliyyə imkanlara olanda partiyanın asıllığı azalır. Onlar daha çok güclənə bilirlər. Alt struktur yaradılır ve Azərbaycanda siyasi medeniyetin de formalaşması baş verir. Bu, həm də Azərbaycanda demokratik proseslerin daha da inkişafı üçün bir təkandır. Razı Bey, bir məqam da diqqət çəkir. Bilirsiniz ki, hazırda Azərbaycanda seçki sistemi ancaq majoritar qaydada aparılır. Yəni, proporsional seçki sistemi Azərbaycanda mövcud olmadığı halda insanlar partiyalara üzv olmağa maraqlı olar mı? Yəni, bu partiyalar bu 10 min üzvü necə yığsınlar? Haqlı sualdır. Dünyanın müxtəlif ölkələrində bizim tipdə olan ölkələr də var. Orada, o həmin ölkələrdə güclü partiya sistemi də var və s. Amma bizdə biraz fərqli yanaşmalardır. Və mən də hesab edirəm ki, partiyaların daha güclü olması üçün, inkişafı üçün proporsional seçki sistemi vacibdir. Proporsional seçki sistemi olan ölkələrdə siyasi partiyaların gücü, nüfuzu, imkanları və təsir mexanizmləri daha güclüdür. Lehinəyəm ki, proporsional seçki sistemi bərpa olunsun. Amma proporsional seçki sisteminin bərpa olunması üçün konstitusiya dəyişikliyi lazımdır. Bu, asan bir proses deyil. Əgər Azərbaycanda referendum keçirilərsə, Azərbaycanda bununla bağlı razılıq olacaqsa, referendum keçirilməli və konstitusiya dəyişiklik olmalıdır. Bu da ki, növbəti mərhələlərin mövzusu ola bilər. Hal-hazırda hələ ki, belə bir məsələni gündəmdə görmürəm. Yəni, elə bir gözlənti var mı? Referendum keçirilə bilər mi? Bu, mən referendumun keçirilməsi ilə bağlı hal-hazırda elə bir məlumatım yoxdur. Belə bir mən düşünürdüm ki, bəlkə də əgər olsaydı indi olardı. Amma bu il parlament seçki, demək ki, bu il referendumun keçirilməsi mümkün görünmür. Əlavə olaraq, mən hələ ki bunun bir təzahürlərini də görmürəm. Referendum keçirilsə, tək burada proporsional seçki sisteminə görə keçirilmir. Azərbaycanda bilirsiniz ki, icra strukturları ilə də bağlı müəyyən islahatlar nəzərdə tutulur, danışılır, deyilir. Hətta cənab prezident də bununla bağlı bilirsiniz, bir dəfə fikir bildirdi. O baxımdan bu kompleks məsələlərin həllini özündə ehtiva edən bir reformalar ola bilər. Bunun da ictimai müzakirəsi var, proseslər getməlidir. Bu, yəni ki, yaxın deyək ki, bir neçə ay ərzində, 4-5 ay ərzində baş verən prosesə bənzəmir. Razi Bey, başqa bir məsələyə münasibətinizi öyrənmək istərdik. Yəqin ki, məlumatınız var. Bu günlərdə Təhsil Naziri Emin Əmrullayevin çıxışı var ki, attestasiyadan sonra müəllimlərin çox savadsız olduğunu qeyd edilir. Ümumilikdə deyil, yəni əksəriyyət müəllimlərin attestasiyadan çox belə də zəif cavab yazan müəllimləri nəzərdə tutaraq qeyd edir ki, feil hissəsi, məsələ, şaftalı sözünü şaftalı və yaxud şəftəli yazı və yaxud şənbə sözünü şənbə yazı deyə nazir bu cür iradlar bildirib attestasiyadan keçməyən müəllimlərlə bağlı. Bu məsələ də sosial şəbəkədə çox ciddi müzakirə olunur. Bir tərəfdən nazir qınanılır, digər tərəfdən isə nazirin üzərinə hücum edən insanlara qarşı deyirlər ki, niyə nazirin üzərinə hücum olunur, bu bir milli nazirdir deyə. Siz necə düşünürsünüz, müəllimlərimiz həqiqətən də savadlıdır, biliklidir, yoxsa necə? Bizim hal-hazırda hansı cəmiyyətdə yaşayırıqsa, hansı cəmiyyətdə fəaliyyət göstəririksə, müəllimlərimiz də ona uyğun olmalıdır. Biz deyək ki, müəllimlərimiz daha savadlı, insanlarımız isə əksəriyyəti savadsızdır da deyə bilmərik. Bu doğru yanaşma olmaz. Amma ümumilikdə isə bunu mərhələlərə bölmək lazımdır. Birincisi, mən qeyd edim ki, hər bir nazir, dövlət adamı və yaxud vəzifəli şəxs bir fikir bildirəndə onu linç eləmək doğru yanaşma deyil. O düzgün deyil. Əslində, dövlət adamları fikirlərini doğru, dürüst, ürəklərindən keçəni desələr daha yaxşıdır. Nəinki gizləyib insanların xoşuna gələn bir sözü desinlər. Amma müəllimlərin savadsız olması ilə bağlı fikirlərlə mən razı olmuram. Burada biz şimdi mən o fikirlərlə tanış deyiləm, nazirin fikirləri ilə. Amma məsələn, mənim özümün yanaşmam necədir? Əgər şaftalı sözünü şaftalı yazan dil ədəbiyyat müəllimidirsə, bu müəllim üçün qüsurdur. Qeyri-fən müəllimlərdir, daha çox. Şənbə yazıbsa, o qeyri-fən müəllimləridirsə,
mən onlara görə onların balının azaldılması ilə razı deyiləm. Bu doğru yanaşma deyil. Çünki riyaziyyat müəllimi var, fizika, kimya müəllimi. Səhv etmirəm, söz istəyirəm, ibtidai sinif müəllimləridir əsasən. İbtidai sinif müəllimi üçün təbii ki, indi şaftalının şaftalı yazılması bir qüsurdur. Amma bu, məsələn, şaftalı sözünə ola bilər. Məsələn, şənbə və şənbə sözün isə biraz, məsələn, ola bilsin, mən onu səhv yaza bilərəm. Şənbə, hərdən yəbən yazanda düşünürəm, şənbə yoxsa şənbə. Düşünürəm ki, şənbə və yaxud o zaman Google-da axtarış verirəm ki, bu söz necə düz yazılır. İndi bizim heç birimiz deyək ki, dil ədəbiyyat müəllimi deyilik ki. Doğrudur. Bu dil ədəbiyyat müəllimi üçün qüsur ola bilər. Bu da ibtidai siniflərində dərs keçən müəllimlər üçün də indi 1-2 sözə görə onun balının azaldılması və qiymətlərinin kəsilməsi və nəticədə onun dəmək haqqına bunun təsir etməsi doğru yanaşma deyil, mən hesab edirəm. Razi bəy, son olaraq bir məsələ ilə bağlı da fikrinizi eşitmək istərdik. Bu günlərdə yəqin ki, məlumatınız var. Dövlət Gömrük Komitəsinin sədr əvəzi Şahin Bağlov komitənin bir sıra əməkdaşlarını vəzifəsindən azad edib. Hətta mətbuatın yazdığına görə kütləvi şəkildə gömrük əməkdaşları vəzifəsindən azad edilib. Rövsan və digər gömrük postlarında çalışan bəzi gömrük əməkdaşları narkotiklə bağlı analizdən keçərkən bunlarda narkotik aşkarlanıb. Sizcə gömrük əməkdaşları narkotik istifadə edirsə, onların vəzifədən buna görə çıxdığı bunu təsdiq edirsə, bu halda Azərbaycanda narkotiklə mübarizənin bir əhəmiyyəti olarmı? Əgər gömrük idarəsi Azərbaycanın sərhədlərinə nəzarət edib, ölkədən çıxan və gələn məhsullara nəzarət edirsə və orada əgər narkoman varsa və bu bütün gömrükün üzərindən ləkə salır və Azərbaycanda artıq narkoman eyniləndir, mübarizə şübhə altına alınır, yanaşması doğru deyil. Hər bir sahədə narkoman var. Məsələ, biz buna görə də, Milli Məclisdə də bunu bir neçə deputat da fikir qaldırdı, bu məsələni qaldırdı ki, bütün vəzifəli şəxslər, məmurlar, yəni bütün dövlət işində, büdcə təşkilatlarının hamısında narkotest aparılmalıdır. Və gömrük komitəsinin sədri vəzifəsini icra edən Şahin Bağırovun bu adımını mən dəstəkləyirəm, alqışlayıram və bu onun göstəricisi oldu ki, o doğrudan da işlədiyi orqanda bu sahədə şəffaflıq yaratmaq istəyir. Bunu alqışlamaq lazımdır. Və onları da təbii ki, indi bu həm də bilirsinizmi, gömrük komitəsində bunun, bu işin başlanılması, bundan da əvvəl Azərbaycanın hərbi hissələrində, ordusunda bu yoxlamalar həyata keçirilirdi. Artıq bu sirayət edəcək başqa dövlət orqanlarına da, o doğrudan da yoxlanılsın və bu həm də Azərbaycanda narkomaniyanın azalmasına gətirib çıxaracaq. Çünki gömrükdə əmək haqqı ən yüksək olan yerlərdən biridir və o insanların narkoman olması ilə bağlı, bax, bu cür bu psixotrop maddələrdən istifadə etməsi ilə bağlı, o qədər aldıqları əmək haqqından məhrum olması onların psixoloji ailəsinə çox pis təsir göstərəcək və bir çox insanlar yəqin ki, qorxdu digər orqanlarda olanda da bu pis vərdişlərindən əl çəkəcəklər. Ona görə də mən səhv eləyirəm ki, bu şəkildə azad olmaları biz qınaya bilmərik. Ümumiyyətlə, narkomaniya bu günləri, bax, o narkomanlıq, bax, bu narko məhsullar nə qədər Azərbaycan ailəsinin evini yıxıb, nə qədər insan övladları balaca-balaca körpələri gözü yaşlı qoyub, nə qədər anaları, bacıları gözü yaşlı qoyub, nə qədər ailələri dağıdıb, nə qədər insanların həyatına son qoyub, nə qədər insanları cinayətə, oğurluğa sövq edib. Ona görə də hətta bu narkomaniya, narkotiklərlə bağlı, zorlama ilə bağlı, qəddarlıqla bilə-bilə adam öldürməklə bağlı, əgər bir deputatın da yanına bir vətəndaş, bir ana, bir bacı gələndə ki, bəs bunun amnistiya və yaxud bunun işi ilə bağlı bir köməklik göstərib, nəysə bizə bir yardım eləyə bilərsinizmi? Heç kim onları qəbul etmir. Cəmiyyətimiz bunu qəbul etmir. İnsanlarımız bunu qəbul etmir. O baxımdan mən bu addımlara düzgün yanaşıram. Razi bəy, Azərbaycanda narkomaniyanın yayılmasında daha çox İranın adı çəkilir ki, İran Azərbaycanda narkotiki yayır. Bu cür fikirləri siz necə qəbul edirsiniz? Yəni, doğrudan mı İran Azərbaycana
eyni zamanda dövlətimizi böldüyü kimi insanlarımızı da məhv etməyə çalışır. Bununla bağlı konkret əldə fakt olmalıdır ki, bu şəkildə ağır ittihamı səsləndirəsən, amma İranın sərhəddindən keçərək Azərbaycan üzərindən narkoticarət həyata keçirilirdi. Demək ki, Qarabağ erməni işğalında olan zaman. Bu gündə mən hesab edirəm ki, İran sərhəddindən Azərbaycana xeyli narkotiklər daşınır və bu daşınmanın qarşısının alınması üçün İran tərəfinin çox belə ciddi bir çabalarla qarşısını alması düşüncəsində də deyiləm. Azərbaycan tərəfində də təbii ki, bundan yararlanmaq istəyən, bundan pul qazanmaq istəyən, varlanmaq istəyən insanlar olur və onların vasitəsilə bax, bu narkotiklər Azərbaycan bazarına, Azərbaycan insanlarına yol açır və bizim insanlarımızın, gənclərimizin həyatını məhv edir. Çox sağ olun, Razi bəy, təşəkkür edirəm. Çox sağ olun.